Behrem'le 1984 yılda tanış olmuşum. Filarmoniyada, qabaq filarmoniya yapışalardı, oraya yapışalardı. Deməli, həmin ərəfədə mən o filarmoniyaya gələndə, onda mən səhər görüşlərini yadına çıxırdım, pəhlivanlıq edirdim. Ama mənim başıma yaraşırdı. Və onda Behrem'le orada tanış oldum. Mən oraya gələndə hamı deyirlər ki, televizyada. Televizyada mən televizyada çıxış edirdim, tez-tez səhər görüşlərində. Filarmoniyada tanış oldum. Gəldim, mən oraya gəlirdim. Hər gün oraya gələndə deməli səhər görüşlərində de onda iştirak edirlərdi. Bu, bizim bu müzikantlar orada da iştirak edirlərdi. Behrəmlə tanış olandı orada. Behrəm bizim toylara gəlir. Toylara gəlir və rayonda tanış olmuşdum və onunla da gəldi getdi. Mənə rəhmətli əmmə oğlu Babaxanla o söz durardı, onunla gələrdi məşəkəndə. Qılarına çələn Babaxan Bağırov. Babaxan, Əhsən Dadaş orta salmırdı. O Babaxan gətirir da, kəndə oraların hamısını salladı da Babaxan gətirir. Nəq qədər müzikant varsa, oraların hamısını Babaxan gətirir. Və mənə Babaxan, Bəhrəmlə də tanış eləyən Babaxan olur, mənə əmmə oğlu. Allah rəhmət eləsin. Hər ikisini oğlarına Allah rəhmət eləsin. Və Gülüz oraya yürüşəndə Bəhrəmlə çox yaxınlıq oldum. Bütün toylarda da Bəhrəmi həmişə Behrəm başlardı. Çünki Behrəmin onda bir yazıcı kimi yox, bir bəstəkar kimi yox. Bir yani şey ancaq Behrəmi gitara çalan kimi tanır, bir tar çalan kimi tanır. Onda Behrəm gəlirdi. Behrəmin gitarası, Behrəmin yanı Kərəmin. Heç kim çala bilməz. İndiki bu muzikantlarımız da var. Ha, heç kim Behrəm Nəsibovun çaldığı muzikanı heç kim çala bilməz. Çünki onun çaldığı o simlərin, o sim, vurduğu simlərin səsi qəribə onda bir səsə mənə gəlirdi. Yer görsün ki, onda mən o çaldığı yarın Kərəmə deyərdi ki, ancaq mənə Ağabey oynamalıdır. Çünki o elə çalırdı, elə ürəklə çalırdı ki, mən də onun ürəklə oynayardım. Və Behrəmlə, bu ünvanla Behrəmlə mənim yoldaşlarım, sonra olduq dost, sonra olduq ailəvi dost, sonra getiş gəliş, sonra Behrəmin uşaqları. Behrəm deməli, sonra getdim Behrəm dilə ailəvi getiş gəliş ünvanla, sonra Behrəmlə çox yaxından tanış oldu, çox yaxından. Behrəmi yaxından tanıyandan sonra dedim, Behrəm səxavətdə, Behrəm Ali cənabda, Behrəm ədəb ərkanda, Behrəm tərbiyədə muzikant olasan, bu boyda sənətkarlar içində olasan, Behrəm saflığında tamamilə başqa bir dedim, böyük bir məktəbdir, Behrəmin məktəbi, ədəb ərkan məktəbi, tərbiyə bu boyda. Ondan sonra Behrəmin yazdığı bu mahnıları ki Behrəm deyir bu mahnı mənim, dedim, ay nə danışırsan, ha sən? Deyirdi, ay yox, bu bahanlar mənimdir. Nəhmətlini oxudu, sizə getir, çəkir, çəkir. Deyirdi, mənədən sən. O Niyamdan da soruşurlardı, Niyam deyirdi ki, hə, Behrəmin bahanlar. Ondan sonra, laf yaxından sonra, sonra onun qardaşı ilə, Tofi ilə yaxından tanış oldu. Tofi ilə tanış oldu. Dedi, Tofi'ye çox bəndirəm, o Tofi biraz şeydi, Tofi başqadandır. Peki, Tofi ilə Behrəm tamamilə başqa bir ölkədəndir, başqa bir tayfadandır. Onunla bunun arasında nadir fərq var. İnsan bir anadan, bir atadan, bir anadan dünyaya gələsən, bir ata olasan, yəni ögəy olmayasan. Sən bunlarda gör, nə boyda, insanlarda nə boyda psixologiya, nə boyda ədəb ərkan, nə boyda tərbiyə var. Deməli, mən Tofi ilə də Behrəmin qardaşı olduğu üçün onunla da yaxınlıq çox elədim. Çox yaxınlıq elədim. Behrəmin mən öz çıxışlarım, mənim də çıxışlarım olurdu. Behrəm mənim də çıxışlarıma gəlirdi. Mən onda sirkə getdim, sirkdə işlədim. Moskva sirkı, sonra Bakı sirkində gəldim, işlədim. Rayonlarda çıxış elədim, kluplarda çıxış elədim. Uşum tez-tez əzəl televizyələrdə tez-tez göstərirlərdi. Behrəm deyir, daha bu başın, başından o da daşlandıracaqsan, başın gözün partlayacaq sənə, sən Allah eləmə.
üstüne az maşın çıkardı. Ay bu taşını az aldı dışında yadında. Düşün yadına, gelirdim eve, deyirdi ağzıya, sen Allah düşüğe bakın. Ay sen Allah başına, ay dedi ki, ay Refika gel bunu sen Allah başına bak. Benim başım ağrıyor, yüreğim ağrıyor bunun başında, taşında, taş sındırır. Sinesini de sındırır, sen yadını sünanı sanır. Ben Behrem belə Behrem idi. Deməli, mənim çıxışlarımın yerine o həməşə həyazan keçirdi ki, sən Allah, sən belə şeylər eləmə, ay yığış qutar görək, ay sən Allah. Deyirdi, ay ürəyim ağır, deyirdi, ay o kişinin ürəyə ağırmırsa, tüpürüm o ürəyə. O kişinin davlenisi qalmırsa, onun qanın qanı yoxdur deməli. Onun qanı, dedim ay, özü sövürdüm hərdən, əstafırla, dedim ay, onun qanı insan qanıdır. Ay kişi, dedim kişinin qəmi kədəri olar, o qan kədərdə həməşə əsəbləşməlidir, ürəyə ağırmalıdır, davlenisi qalmalıdır. Həmişə Bəhrəm bu sözləri deyirdi ki, mən ürəyim ağrıyır, mən vallaha davlanım qalxı ki, belə şeyləri görəndə. Sonra Bəhrəmlə çox bizim, mən ailə qurmaq istəyirdim, onda mən hələ subaylıydım, 85-ci ildə ailə qurdum. Dedim ki, mən Bəhrəm nə məsləhətdir, getdim Bəhrəm ilə, dedim beləsən, dedi, ay nə danışsan, dedim, vallaha, dedi, yox, sən. Dedim, niyə Bəhrəm? Dedi, ay sən pəhlivansan, sən hörmətli adamsan, izvestin adamsan, səndən doğulan evlatların hamısı pəhlivan olmalıdır. Ondan sən pəhlivan almayacaq axı, çünki onda qeyri bir, onda bir xəstəlik var. Çünki sən onunla ailə qursun, səndə uşaq əmələ gəlməyəcək, uşaq olmayacaq. Ona görə sənin gələcəyin var. Sənin bütün dünya tanır, sənin gələcəyin parlaq olmalıdır, sənin evlatların bütün dünyada özün kimi məşhur olmalıdır. Elə o ünvanla da biz ailə qurmadıq, mən başqası ilə ailə qurdum və ondan 6 evladım oldu, 4 qızım, 2 oğlum. Oğlanlarım dünya çempionudur. Bəhrəm dediyi kimi, həmin o uşaqlarım mən dünyada məşhur oldular. Bizim ailə baş komandamız, cənab prezidentimizlə tanıyır. 2004-də Dünya Kubokunun sahibi oldu, gəldi. Böyük oğlum Məhəmməd Əli. İkinci oğlum həmçinin Həzrət Əli. O da var, o ünvanla o uşaqlarım mən bütün dünyada məşhurdular. İndi qaydasız döyüş növünə məşhurdular. Hal-hazırda indi onlar qoymuşum Ukraniyada. Ukrayna vilayətində oxuyurlar orada, Kiyev şəhərində. Bu belə mən, Bəhrəm mənim üçün həyatda böyük qardaş olub. Bəhrəm mənim üçün həyatda böyük bir yol göstərən olub. Bəlkə də Bəhrəm mənə bunu deməsəydi, bu sözü mənə deməsəydi, yəqin ki, mən ailə qursaydım kimdənsə, bu şeylər məndə alınmazdı. Ona görə mən Bəhrəmi Allah rəhmət eləsin, o dünyasını versin. Mən Bəhrəmin bu şeylərinə, mən çox ömrü boyu deyirəm ki, mən Bəhrəmə, mən borcluyam. Bəhrəm mənə elədiklərini heç kim eləməz. Vaxt olub 3 il mən arxı sizə yatmışam. Həştad, deməli, 7-dən düz 90-cı iləcəm, o ərəfəyəcəm, mən arxı sizə yatmışam. Mənə hər gün Bəhrəm məni gəlib maşına qoyub, aparıb dənizin qırağına. Mən yeriyə bilmirdim. Mən yeriyə bilmirdim, nə bilim, nəsə olmuşdu mənə. Bəhrəm demək deyir, dəyə qorma, səndə heç nə yoxdur, heç bir xəstəlik yoxdur. O mənə qorma deyə, qorma deyə, məni o aparırdı maşına, qorumdan pul aparırdı mənim maşına. O ünvanla mənə Bəhrəm, çox Bəhrəm məni gəzdirir, çox mənə qulluq edir. Bəhrəm mənim qulluğumda o da durur ki, böyük bir qardaş kimi, böyük bir axsaqqal kimi, bir nətərdən bir yol göstərən kimi. Bəhrəm elədiklərin, mən bir altı qardaşım, mən heç bir qardaşım mən görmüşüm, Bəhrəm mənə çox üzüldü. Mən Bəhrəmin balalarına mən minnətdaram, yəni öz ailəsinə minnətdaram ki, Bəhrəmin mənə o elədikləri heç vaxt olmasın ki, yəni Bəhrəm belə olur Bəhrəm. Bəhrəm yəni yaddan çıxmayandır Bəhrəmdir. Bəhrəm yaddan silinməyən, yaddaşlardan silinməyən şeydir. Hər Bəhrəmin mahnıları oxunanda, mən həmişə
hatırlayıram ki, Bəhrəmin bu mahnıları okunur. Allah sizə rəhmət eləsin. Hər gün mən üç dəfə namaz qılam da, hər namazımda mən Bəhrəmin deyirəm ki, Bəhrəm, mən sənim onunla təsəlli verə bilərəm ki, mən sənin üçün hər gün salavatı çəkirəm, salamoyu göndərirəm ki, Allah sizə rəhmət eləsin. Sənin ruhun şad olmaq üçün, sənin günahların bağışlanmaq üçün, sənin əzabın, günahın olmamaq üçün Allah sənin günahları bağışlasın. Balaların yerini Allah sənin yerində yüksək eləsin. Hər gün mən o duanı, o sənə salavatı çəkirəm ki, bu sənin ruhun şad olsun. Bu heç vaxt sənin yaddan çıxmayasan ki, sən yaddan çıxalası oğlan deyirsən. Allah sənə yaddan çıxartmasın. Sən unudur geçsin, sən dünyayı dəyişdin də ömrü boyu heç vaxt unudulmazsan. Çünki sən hamının qəlbindəsən, mənim aləvin qəlbindəsən, mən bütün qardaşlarımın, qovumun, ağrabəmin həmişə xatirindəsən. Necə ki, xatirlə məni mahnılarınla ömrü boyu o mahnını sən yazmışsan, o mahnını bəstələmişsən ki, yada sal məni, xatırlə məni. Səni hər dəfə xatırlayırıq biz. Həmişə yada salırıq, Bəhrəm. Allah sənə o dünyayı versin. Allah sənə günahları bağışlasın. Allah sənə günahları əfv eləyər. Bəhrəm bu, belə Bəhrəm. Sonra Bəhrəm bu ərəfələrdə Bəhrəm xəstələndi. Bəhrəm xəstələndi. Xəstələndən sonra Bəhrəmi elə bir ki, Qarabağın baxdı qaralanda Bəhrəmin də baxdı qaralandı. Elə Bəhrəmin talihi onunla da bağlandı. Bəhrəm çox əziyyət çəkdi. Bəhrəm əziyyət çəkdi. Bəhrəmə dedi, ağrıyıram, belədir. Bəhrəm sonra bir partiya o xəstəliyi keçirtdi. Mən onun yanına rəhmətli İhtibar müəllim apardım. Dostumuz İhtibar müəllim ona əl çəkdi. Bir daha gəz, otur, dur, belə eləmə, qapanma. İhtibar getdi gəldi ona. İhtibar da bu ailənin, İhtibar da dedi, nə gözəl insandır, nə gözəl sadə insandır. Şimdi belə bir ünvanla İhtibar ona bir xeyli almalıc elədi, ona baxdı. Gedirdi ki, onun qəlbi onun sınmışdı, qəlbi elə bir ki, Qarabağda qalmışdı. O ünvanla gedirdi onun qəlbini açmaq, onun gönlünü açmaq üçün ki, belədir, darıxırdı. Darıxırdı o. Və gedirdik, deyirdi, bizi görəndə onun xəstəliyi yadımdan çıxardı. Bizi görəndə deyirdi, hər şeyi unuduram. Sonra ona namazı dedik, gəl namaz qıl. Dedi, namaza. Sonra başladı namaz qılmağa. O namazı biraz qabaqcadan tez qılsaydı ümumiyyətlə, bu mahnıları yazan ərəfədə qılsaydı, gör o nələr yazardı, nələr qoyub gedərdi o. Çünki dedi ki, namazı mən vaxtında qılsaydım, çox şey bilərdim. Çünki namazın içində çox şeylər var. Namaz qılanda insanın yadına elə şeylər düşür ki, namaz qılmayanda yox, namazı başlayanda yadına düşməyən şeylər hamısı xatirindən gəlib keçər. Bu ehtibarla mən də, o da, Allah onların hər ikisinə rəhmət eləsin, Allah onların o dünyasını versin. Mənim bütün dostlarım Bəhrəmi yaxşı tanıyırdı. Çünki Bəhrəmin hər məclisə biz Bəhrəmi dəvət edirdik ki, Bəhrəmin kitarəsinin, Bəhrəmin siminin səsi gələndə yer göy silkələnərdi. Çünki mən ondan başqa heç bir kitarəyə qulaq asa bilməzdim. Bir dənə Bəhrəmin, bir dənə Rəmiş qulaq, bir dənə Rəmişin ki, o vaxt Rəmiş idi və sonra Bəhrəm idi. Və mən Bəhrəmin vurduğu sini heç kim onu çala bilməzdi, heç kim. Sonra Bəhrəm bir ara evdə tarla məşq. Dedim, o Bəhrəm, sən nə yaxşı tarla çalırsan? Dedi, mən tar aparmıram ki, toyda gecələkən də tar çalsay. Və ona görə elə kitar ilə gedirdi, o vaxtı kitarım oluyordu, tar mod gördüm. Amma beləncinə oynayalım, biz Bəhrəmlə, İhtibarla, bizim belə yoldaşlıqlarımız olub, çox qalın mən, deməli, mənim
geyindiğim ayakkabılar, bu Amerikanski konvoyların ayakkabılarından olardı, zakat. O da burada o vaxtı ermeni ustaları vardı, ermeniler dikerdi, ermeni ustaları. Bir gün benim ayakkabılarım hemşe bir tane ermeni təmir kozuyla ayakkabı dikerdi. Dalında, yadında, böyrü başı, hamısı dəmirli, dümirli olardı. Tabanı da, tabanı da olurdu, 10 santı olurdu, qabağı da deməli, tabanı. Yerə vuranda, möhkəm vuranda yerdən çıngı çıxardı, yer yanardı. Bir gün Torbil mənə dedi ki, sən Allah bu ayakkabıyı hazır gətirsən, dedim, var. Dedi, sən Allah, mən aparım. Apardım, mən bunu onun yanına. Bu getdi, ayakkabısını zakas verdi. Bu da suyun yanında olurdu. Bu ayakkabını dedi, bu ayakkabı hoşuma gelmiyor. Olsun dedi, yok bel olsun, bel olsun, bel olsun, bel olsun. Filan yerinde bu olsun, filan yerinde bu olsun, filan yerinde. Hiç ayakkabına hiç köşkele şey yok idi. Ayakkabı geldin dedi, bu ara bu nedir getirmişsen bunu? Mənim yanma, bu mənim başımı xarab edir, məni bu öldürəcək bu. Gündə mənə gəlir, döyür qadmır ki, bu, bunu belə elə, haça hazır olacaq. Mən də ona vaxt qoymuşam ki, hazır olacaq. Bir gün bunun, olsun, ayakkabısı dedi, xoşuma gəlmir, bu dedi, dəyişdir bunu, təzədən dedi, yaxşı təzədən istəyəcəm. Sonra bir partiyə, bir dənə təzədən dedi, bu sənin ayakkabı olsun, nədirsə. Bir gün də bunun anası getdi rəhmətə, bu erməninin olsun. Gedər erməninin evinin yanında, deyərlər, haradadır bu, deyər filan yerdə anası ölür. Gedər bu, ola, palatikada orada erməni ora bilirə, çağırar bunu böyle ki, mənim ayakkabım, deyir, anam ölüb belədir. Deyir, mən məclisiyəm, mən ayakkabını götürməliyəm olsun, söz vermişəm, ayakkabını göstərməliyəm olsun. Ha, bu da tək getmiş ki, dostlarının ayakkabımı. Ayakkabı da gəlib adam, ya, ayakkabım onun xoşuna gəlməyib, orada da bu erməni infarkt vurur ki, mənim öləcəm mənə. O erməni an düşdü ki, mən bir də ayakkabı dikməyəcəm, o ki, məni, o erməni, onun bağrı çatladı öldü, Etofiqin dərdindən, Etofiqin onu öldürdü ki, Bəhrəm mənə dedi ki, Allah səhər rəhmətsin, Bəhrəm, sən özü oda salmışsan, özü də o ermənində, o ermənini öldürəcək, əl çəkməyəcək o ermənindən. Canım üçün, o ermənini öldürməsə, ermənindən əl çəkməyəcək. Axır erməninin bağrı çatladı, öldürdü, erməni də tövbe bir ayakkabı dikmədi. O erməni sonra mənə də ayakkabı dikmədi, dedi, yox, dikmərəm, heç kimə. Yani onun erməni bağlandı, ayakkabısı bağlandı. Bax, beləncə bizim sərgiləşlərimiz olur.